Bugünkü tədbirimizdə sosial çəbirlərinin mövcud olan Qarabağ məhətləri səhəlləsi var. Onlar bir kort təqdimatı var. Hansı ki, o kort 90-cı illərdən bu yana unutulur bildiyimizə görə. İndi onu bərpa edirlər. Adətən altında düşən bir kortuymuş. İndi də bərpa edirlər, bu bir nümunə də hazırlıyorlar. Amma onu təqdim etmək üçün mən ama bağlı bu kadar etkilemek istedim. Önce gelsin. Akşam üstüne herkese selam ediyorum. Serdar'ın adına bu kurum adına ümmetler bu Karabağ'ın adı yaşattığınıza göre sizin imaretli Karabağ olduğunu her birinizden ümmetler edilir. Ve biz de sizin gibi bir sahayı Qarabağ Məktəbinin təmbiri ilə məşğul olur. Qarabağ Məktəbinin araşdırılması ilə onun hissə yığıb, toplayıb, ictimaiyyətə təqdim etmək məqsədini var. Və bunu yaşatmaq üçün fəaliyyət göstərdik. Və sizə bu tortu təqdim edirəm. Bu tortların şəkildə gözlənirdim. Ülvəri kitablarında var 80-ci illərdə. Bitib baxmış, yox idi. Ümumiyyətlə, heç bir yerdə yoxdur, görsənmirəm. Amma o tortu, abşinən tortu olan kimi Qarabağ tortu oldu, mövcud olub, var oldu. İndi yoxdur. 20 ildə heç kim görmür bunu. Biz bunun reseptini tapdıq, bərpa elədiyik, yenidən düzəldik, yeyin, həm buradadır, bilmirəm, siz görə bilərsiniz, yoxsa görə bilərsiniz. Buradadır, indi yəqin edəcəyəm, şəkili var olur, göstərəm. Bunun məqsədimiz odur ki, biz bir müddət öncə Qarabağ adı ilə axtaranda Qarabağ mətbəxi və ya Qarabağ Gülbuxu axtaranda ancaq elmən mənbələrindən axtırdıq. Qarabağ Gülbuxu. Biz də ona görə bir neçə illər öncədə başladıq və təbliğat edib. Bax, bu erməni Qarabağ Qarabağ qurdu istehsal edib göstərirlər. Amma biz öz olarımızı itiririk, yəni yox edirik. Bizim məqsədimiz onun üçün bu mətbəxi itib batmağa qoymuyor. Bir yeri ki, mətbəxi var, onun demək mədəniyyəti var. Bu mədəniyyəti daşıyan insanlar var. Bu bir fark var, dirəniş var, insanlar var. Bizim məqsədimiz olur və bu, ümumiyyətlə bu mətbəxi yaşatmaq. Hər birinizdə də, hər bir kəsdən də xahiş olunur, bizə dəstək olsun. Dəstək gözlüyü ki, evdə pişən hər bir gəlin resepsiyonda bizim səhifəmiz var. Resepsiyonda da var, Facebookda da var, göndərsinlər. Bizə tək iş, yəni dəstəyimiz yox, özünüz özünüzdən bir deyək ki, səhifə çox sağ olun, mümkünlərdən olmaq edirsiniz. Bizim bu tortu 30 il pişməyən bir tortu ilk dəfə təqdim edirik. Qurban Qurbanovun hörmətli baş məşqçinin təbrik edirik onu kəsib. Və bura qoşana sevmişik yoxsa yox budur. Bura qoşu yoxsa yox. Onu bir dənə qurban mənim amanı birində kəsəldim. Bir tane onu giydireyim ki Sovet dövründə olan tortun tərkibində menüsünda, yəni reseptində konyak var idi. Biz konyakı çıxartmışıq, yerinə qoymamışıq. Bunu da alan tek gəmi kapitan deyil. Tabii da daha